Əslində məsələ qələbə idi. Atletiko düşünmürdü hal-hazırda. Şey düşünürdük. Sabah görürsün necə ağır oyun keçdi. Yəni hal-hazırda deyərdim ki 0-0-a gedirdi. Sonlarda vurduğumuz qələbə qazandıq. Doğrudan da çox zəhli, çox yaxşı komandadır. Baxmayaraq tez yaranıb. Amma da gücünü göstərir. Liderə qarşı və yaxud başqasına qarşı. Doğrudan çempionat maraqlı dəqiqədir. Kimdə çempionat zəifdir, görürsünüz çempionat heç bir zəifliyi yoxdur. Hamı deyir Qarabağ, bir ayaq hamındadır. Amma gördüyünüz kimi çox çatın ağır oyun oldu. Yəni o söhbətə gəlincə Atletico, yəni kim oynayacaq oca qərar verir. Kim də çıxırsa əlindən gələn eləməlidir ki, o oyuncu tamam başqa oyundur, tamam başqa havadır. Əfəl, qoldan qabaq cərimə olanda yanındakı həmkarım mən dediyim yoldaşa bu qoldur, çünki sənin xoşluğun yoxdur idi. Sən nə düşünürdün bəs? Yox, mən düşünürdüm ki, doğrudan mənim nöqtəm idi. Çünki sağdan vuram, çoxu da bizə futbolçuna Richard'dir və yaxud Daniel'i vuranlar, hamısı sola haydı. Daniel götürdü, dedim ki, mən vuram, mən sağ dedim, problem yoxdur, kötü vur. Mən də vurdum, qol oldu. Yəni burada qeyri-adi bir şey yoxdur. Amma yenə də deyirsən ki, Atletico-nu düşünmürsüz, amma düşünməmək olmaz məncə. Yox, hal-hazırda çünki düşünsəydi, məsələn, gördüyünüz kimi belə düşünürük deyə, belə oynayalım, çempionat oynayalım, həm çətin keçir. Fikrimiz orada qalır, çempionat ola bilər.